gedir. Nə üçündür? Kasıbı, varlı deyili və ya daydayımız gedib prezidentə dirənmir deyə minməlisiniz bizi. Nərmanov rayon Faiq Yusifov 2A mənzil 37-də yaşayan Natavan Hacızadə tanışları Leyla və Akşin Abdullayevanın ona qarşı dələduzluq etdiyini və hüquq mühafizə orqanlarının işə doğru baxmadığını iddia edir. Hacızadə adiyyatı qurumlara müraciət etsə də, onu qəbul etmədiklərini və rüşvət müqabilində qarşı tərəfi müdafiə etdiklərini iddia edir. Ətraflı şikayətçinin özündən dinləyək. Öz başına olan ölkənin prezidenti İlham Əliyev cənabları və Mehriban xanım Əliyeva, mənim artıq sizə bilmirəm neçənci müraciətimdir, neçənci istəyimdir, neçənci tələbimdir. Mən artıq 2019-cu ildən bu sistemdəyəm. Mənim deməli cinayət işim açılıb da Akşin Abdullayev və Leyla Abdullayev ilə bağlı cinayət işimi Daxili İşlər Naziri Nizami rayonunda işi apardılar, ibtidai istintaqı orada getdi. Sonra getdi ekspertiza bütün sübutları, dəlilləri sübut elədi ki, heç biri saxta deyil, öz səsləri deyil, hər şeyi düzdür. Ağır cinayətlər, mən sizə dəfələrlə müraciət eləyəndən sonra, bir il yarımdan sonra qərar verdi ki, ikisi də türməyə getsin. İkisi də tutulandan sonra, bir il içərdə yatandan sonra, görün baxımdan sonra apellyasiya məhkəməsinin belə şərəfini, nə bilim, işini, səlahiyyətini pula satılan məmurlar tərəfindən, Ziya Şirinov kimi hakim tərəfindən o boyda işlər ləğv edildi. Buna mülki qaydada don geyindirərək bu maddiyyatsız ola bilməz. Çünki Ziya Şirinovan başı üçün döyləyib bunu götürsün, nəyisə ləğv eləsin. Ləğv elədilər və məni göndərdilər, təzdən indi apellyasiya şeyə gedirəm. Ali məhkəməsə də Ali Məhkəmənin sədri İnam Şirin Kərimov, dəfələrlə sizə telegram vurmuşam. Dəfələrlə demişəm ki, deyirsiniz ki, mənə müraciət edin, baxın. Bu boyda Ziya Şirinovun ləğv elədiyi, bu boyda təsəvvür işi ləğv eləyib, don geyindirməyinə nə deyirsiniz? Məni qəbul eləmirlər. Sizin qəbulunuza düşə bilmirəm. Mən nədir burada, vətəndaş deyiləm? Deyirsiniz, bizə siqnalı verin. Siqnal vermirəm mən artıq. Mən sirenə çalıram. Ay, kar qalmışlar. Sirenə çalıram. Bəsdirim, nə qədər mən sizə müraciət edirəm? Prezident ölübmü? Liçi prezident ölübmü? Ali Məhkəmə sədri ölübmü? Öz başınalıq bu boyda gedir. Nə üçündür? Kasıbı, varlı deyili və ya daydayımız gedib prezidentə dirənmir deyə minməlisiniz bizi. Eşşəyi, nəyi? Pulu bizə verməmsə, nə uşaq pulu verirsiniz, nə sosialımızı verirsiniz, nə işsizliyimizi verirsiniz, heç nə vermirsiniz, girsin göz bizə. Heç olmaya verdiyimiz pulu alın qaytarın özümüzə. Sizin kimlərin ucubatındandır ki, inanırıq belə dələduzlara, çörək pulunu orada burada axtarıq, belələr də gəlir Allahdır və sizin kimlərə yem eləyir bizləri. Mənim puluma işsiz, Ziya Şirinlə bərabər, mənlə bərabər pul almışdı, digər ziyan çəkənlərlə bərabər pul almışdı ki, o boyda ləğv elədi. Bizə dedi ki, digər zərər çəkənlərə dedi ki, gəlməyin siz məhkəməyə. Çünki siz apellyasiya məhkəməsində verməmişsiniz. İnam Kərimov, bir damcı əlvizi qoyun qəlbinizin üstünə. Çıxar, dinləsinlər, mən demirəm hökmə mənim xeyrimə ver. Mən sənə deyirəm ədalətli hökm ver. Bu yayı 3 ay siz istirahat eləmişsiniz. Mən gündə bəlkə 2 dəfə zəng eləmişəm Ali Məhkəməyə. Deyiblər istirahat edirlər. Gələn ay olacaq. Artıq istirahatdan gəlmişsiniz. Daha bilməm, ciminiz doş-boş gəlmişsiniz. Dolu gəlmişsiniz. Necə gəlmişsiniz? Sizdən ancaq bir vətənin, bu vətənin oğlu kimi demirəm ki, Ali Məhkəmənin sədri kimi. O dediyi söz var ha ki, biz ədaləti çıxardacaq və rüşvət horları cəzalandıracaq. Bu iş rüşvətsiz həll olunmazdı. Çünki bu işdə o qədər sübutlar var ki, ancaq Ziya Şirinov və Apellyasiya Məhkəməsinin sədri şirinlik dediyimizi almaqdan bunun dalında belə dayanmaz. Əgər bir ucu sizə gəlib çatmırsa, siz də oradan bir şey yeməmişsə, ədalətli olub, baxasın işə, ayın 9-u. Saat 11-də Ali Məhkəmənin baxışıdır. Xayiş edirəm artıq dərcə. Ay prezident! Ay Mehriban Əliyeva!
Ayim aynam Kerimov. Bəsdirin, mənim qərarımı oxuyun. Kör qalmayın, kör qalmayın. Baxın, bax nə yorulmuşam. Gəlim idə sizin iqamətkarın qabağında yandırım özümə. Bəsdiriz da. Bəsdiriz da milləti minib çapmısınız. Heç o mən bizim öz işimiz, öz pulumuza, özümüzü alın, qaytarın. O boyda amiyyətimi sattım, sizlərə yedizdirdim. Hansı naziri qoymuşsan, hamısı minibdir. Vergiləy bir tərəfdən minib. Sosial bir tərəfdən minib. Hər kəs bir tərəfdən obyektimi satıb sizdən canımı qutarmışam. Xırda belə cafiristləri də qatmışsınız ortalığa. Sizin kimlərdən onlar güc alırlar. Onların 5-in 6-sın cəzasını doğru versəz. O adamlar qəti bu şey eləməz. Deyərəm, məndən qabaqçı dələ düzü gördün necə mindilər. Mənim, ona görə baş alır gedir, heç söylürsünüz. Mənim kimi sakit, özü üçün yaşayan insan söylərəm sizi gecə gündüz. Deyirəm, mən yiyə bilmirəm, sən də yiyə bilməyəsən. Balan özsün, belə-belə qan qusasam. Ay, Ziya Şirinov, sənin arxanda kim dayandı ki, sən bu hökmü verdin? Ay, İnam Kərimov, mənim qərarımı özün nəzarətdən keçir. Ali məhkəmənin qabağında qoyma ki, mən yandırım özümü. Yoruldum. 2008-ci ildə satdığım alışverişin, alqı satqı yoxdur notaristdən. Onun kağızını Leylanın mənə verdiyi pul kimi dəyərləndirib. Alqı satqı yoxdur, məsələn, mən obyektimi satdığım haqqında 2008-ci ildə qərar var idi ki, şeydə, notaristdən, mən o şeyi, obyekti satmışam 200 neçə minə. Mənə onu Leylanın adına güya ödəniş kimi yazıbdır ki, güya o ödəyibdir, mənim pulumu mənə yazıbdır ki, verib. Sonra Lətafət Abdullayevanın verdiyi çək kivara ödəniş edibdir Leylaya sübut kimi istintaqa təqdim elədiyini. Onu isə güya ki, Leyla Lətafətə geri qaytarım kimi. Belə-belə saxta şeylər, hansı ki bunun aidiyyəti yoxdur bu işə. Məndən sübut istəyir prokuror, yox, gətirmişəm, vermişəm. Və bunu güya 2008-ci ildə satdığım obyekti, sənət hamısı orada 2018-ci ildə göy qaytarmışam, bu mənə qaytarıb bunu. Bununla bu Leylan nə alışverisi var? Gör Ziya Şirinov nə qədər tupoydu və ya camahtı tupoy yerinə qoyub. Ə tupoy, kimi tupoy yerinə qoymuşam. Məhəbəs pulmu mənə şeydir ki, göy veribdi, mənə qaytardı. Sübut kimi dəlildir, dəlil olaraq ha, pulmun mənbəyi kimi təqdim eləmişəm. Deməli, bunlar gözləyirdilər ki, mən ədalətli məhkəməni gözlədiyim halda bunlar mənim sakit oturmağımdan istifadə edib birbaşa hökm veriblər. Hökmü verdilər ki, bunlar buraxılsınlar məhkəmə zalına. Ə sən göy ədalət biləsən, ay ziyaçı, pıs sənin üzvə, pula satılanlar, şərəflərini pula satanlar. Sən o pulsuz elədin Leylaya, sən onu qara qaş gözünə çeyrədin, Leylaya ürəyin ağrıdı, dörd uşağa, mənimki nədir? Küçüydür, pişik balasıdır, ayı balasıdır, heyvan balasıdır. Mənimki də Azərbaycan ölkəsinin vətəndaşıdır da. Mənə yazığın gəlmədi pulumu verən, ballanan mən. Dələduza yazığın gəldi, sənin nə marağın var idi, apelyasiya məhkəməsi. Sənin nə marağın var idi, ay apelyasiya məhkəməsinin sədri. Sən Ziya Şirinovun başı üçün idi, o qərarı sənsiz versin. Alıb qoymuşdunuz altımıza da, alıb qoymasa şey məbləği bilmirik. Amma bu iş... Bu modda siyasi tüstaqları tutulur, onlar niyə birinə yazığı gəlmir? Xəstə-xəstə, birinin bağırsağı çöldədir, birinin qirijası, birinin qimar oyu, hamısı tutub basır şişəri. Şikəstə narkoman adı verir ki, nəşə xor satır, nəşə satır. Ona yazığınız gəlmir, Leyliyə yazığınız gəldi. Dələduza, sizin hansı hava ilə oynuyorsunuz? Hansı belə vicdana qulluq edirsiniz? Hansı ədalətdən danışırsınız, hə? Ədalətimiz var sizin, tüpürələr sizin çıxartdığınız qərarlara. Mən bu dəfə ayın 9-u bütün çəkiliş, bütün jurnalistlərdən, bütün sosial media işçilərindən xahiş edirəm. Ali məhkəmənin qabağında saat 11-də, bizim 10-da, bizim məhkəmədə xahiş edirəm. Hamı orada olsun, artıq dərəcədə xahiş edirəm. Mən də gələcəm. Hünər deyirəm, mənim işimə baxılmasın, orada gözümü yandıracam. Oradaca ədalət istəyirəm. Mən inan... Kərimov, sizin qəbulunuza düşə bilməyəm. Dedilər, Hafiz müəllim qəbul edəcək, o da qəbul eləmir. Hava ilə biz yaşayaq, havadan gələk düşək qəbulunuza, nətər olur. Mən prezidentin qəbuluna getmək istəsəydim, çoxdan düşərdim. Sizin qəbulunuza düşmək olmur. Xahiş edirəm, məni qəbul edin. İşimə ədalətlə baxın.
Qeyd edək ki, Kanal 13 olaraq səsləndirilən fikirlərə görə məsuliyyət daşımırıq və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.